Eyni veya müxtəlif rəngli, sadə və mürəkkəb həndəsi formalarda kəsilmiş şüşə, daş hissəciklərdən hazırlanan mozaika monumental dekorativ sənətin əsas növlərindən biridir. Bu sənət növündən daha çox dekorativ tətbiqi sahədə istifadə olunsa da, bəzi hallarda dəzgah incəsənətində də rast gəlinir. Orta əsrlərdə Azərbaycanda bir sıra tikililərdə maraqlı dekorativ mozaikalar yaradılıb. Mozaikaları yaradan rəssamların arasında biz Oktay Şıxəliyevin, Siruz Mirzazadənin, Şamil Buksayevin, Mikayel Abdullayevin adlarını çəkməliyik. Hal-hazırda təəssüf ki, mozaikaların böyük bir hissəsi sökülüb. Amma bu, şəhərin vacib arxitektur elementlərindən biridir və onları qoruyub saxlamaq bizim borcumuzdur. Bugün baxımsız qaldığından mozaikalar bax belə bir vəziyyətə düşüblər. Səbəb isə odur ki, belə incəsənət əsərləri qorunan abidələr sırasında deyirlər. Halbuki mozaikanı yaratmaq olduqca qəliz işdir. Mozaika yaradan rəssamlardan olan Eyvaz Vəliyev deyir ki, bu işin arxasında böyük əziyyət, kollektiv zəhmət və məsuliyyət dayanır. O smalta deyilən bir materialdan idi, ağır materiallardandı, ağır. Onlar çəki ilə gəlirdi, tonla, o divarları tonlarla işlər gedirdi, daşlar gedirdi. Onu elə doğranmağı özü bir əziyyətdir. Onu xüsusi alətləri vardı. Doğramaq, onun rəng seçimi, koloriti, uyğunluğu, daşları elə yığırdı ki, bir-bir o yığılırdı. Gerek yığanda səhv eləməyəsən. O qurudu, orada artıq o, gerek hamısı sökülsün, təzdən işlənilsin. Bu qəliz və zəhmət tələb edən incə və mədəni işin qorunması məsələsinə gəlincə, Mədəniyyət Nazirliyi ilə əlaqə saxladıq. Qurumdan verilən məlumata görə mozaikalar Nazirliyin balansında deyil, lakin hazırda bununla bağlı işlər görülür. Heykəllərlə bağlı da biz yeni bir layihə təklif eləmişik ki, heykəllərin yolması, təmiz saxlanılması, bərpa olunması, burada həm Mədəniyyət Nazirliyi, həm könüllülər, gənc heykəltaraşlar var, hansılar ki, könüllü şəkildə istəyirlər ki, bunların qorunub saxlanılmasını özləri eləsinlər bizimlə birlikdə. Və sözsüz ki, mozaikalarla da bağlı eyni qaydada və biz planlaşdırırıq ki, bunları həyata keçirdək və daim diqqətdə saxlayaq. Tariximizi qorumaq və gələcək nəsillərə olduğu kimi çatdırmaq hər birimizin borcudur. Mozaikalar da bu tarixin bir parçasıdır. Onların mühafizəsi elə bizim əlimizdədir. Fidan Babayeva, Elşad Heydərov, Fərhad Quliyev, Könül Məmmədova, Mədəniyyət Xəbərləri.